بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا محمد وآله الطاهرين اللهم صل على محمد وآل محمد. الله تبارك وتعالى إن شاء الله بزلره توفيق عبادت بندلق ترك معصيات سبات قدم İslam yolunda, Kur'an yolunda, Allah yolunda hamımıza merhamet eylesin. Akıbet emrilerimizi hatmi bi hayr eylesin. İslam peygamberi birinci ki dahil oldu Medine'ye, Medine'ye dahil olandan sonra büyük bir işleri başladı. O cümlə işlərdən birisi ki, bir məscidin bənası idi, bir məscidi müsəlmanlar üçün bəna elədi müsəlmanların köməkliyi ilə məscidin bənası başa çatdı və məscidin bənası başa çatandan sonra lazım bildi ki, bir lazım olan işləri ki, müsəlmanların demək olar, dünya və ahirət xeyri o işlərdədir, onları əmələ gətirə və onları yerinə gətirə. Odur ki, bir işi ki, demək olar, bais olur onların arasında, yəni ənsarın və mühacirlərin, ənsarın mühacirin arasında muhabbət yarana və ixtilafı ki, ehyanən əgər onların arasında olsa, və yaxud Mədinədə yaşayan müsəlmanları ki, demək olar, uzun müddət onların bir sırasının arasında ixtilaf varmış, Peyğəmbərə lazımdır ki, elə bir işi başlaya ki, Peyğəmbərin o qədəmi, o işi bais ola, onların o ixtilafatı götürülənə və ixtilafın yerinə İttifaq, ittihad, səfa və səmimiyyət gələ ki, bilənçi bir işlər rəmzidir qələbə çalmağa və düşmənə qalib gəlməyə və o müsəlmanların birliyidir, ittihadıdır, vəhdəti kəliməsidir, bir olmasıdır. Odur ki, Allah tərəfindən əmr olundu Peyğəmbərə ki, ey Peyğəmbər, sənə lazımdır ənsar o mühacirin arasında və bu Mədinədə olan qəbilələrin arasında qardaşlıq yaradasan, dini qardaşlığı. Ki, Quranda da bu haqda çoxlu ayələr varımızdır, rivayətlərdə ayə varımızdır ki, rivayət buyurur, innəməl müminunə El-mumin, axul-mumin, mumin-müminin qardaşıdır. İnnəməl-muminunə ixfə. Həqiqətən müminlər bir-birləri ilə qardaşdırlar. Peyğəmbər bu ayə və rivayətin əsasında bu əmri müqəddəsi orada bəna elədi, başladı. Yəni, başladı ki, müsəlmanları bir-bir ilə qardaş eləyə. Odur ki, bir umumi bir iclas və cələsə təşkil verdi. Bu işin əhəmiyyətini, mühümlüğünü müsəlmanlara, ənsar-ı mühacirə çatdırdı və onlar diqqət elədilər və çox xoşhal oldular bu məsələyə ki, Peyğəmbər bu məsələyə qədəm qoyur və istəyir bunları bir-bir ilə qardaş eləyə. Odur ki, həmin iclasda və cələsədə ki, müsəlmanların çoxu iştirak eləmişdi, mühacirlərdən, ənsardan bunları bir-bir təhbətək bir-birilə qardaş elədi, buyurdu, məsələn, sən onunla, o onunla, o onunla bu cür bir-bir bunları bir-birilə qardaş elədi ki, bunlar yaşayışda bir olalar, müttəhid olalar, müttəfiq olalar, xeyrixah olalar, doğrudan bir-biri sevələr və hamılıqca gözəl bir işləri başlayalar ki, əgər bir olsalar, həm dünyada xoşbəxtdilər və həm ahirətdə, həm dünyada Peyğəmbərin yanında üzü ağdılar və həm ahirətdə.
O iki peygamber bunları muhacir ensarı o kabileleri, Müslümanları her halde o iclasdaki vardılar. Birbirine kardeş eledi. Elə ki Ali aleyhisselam bu mənzərəni gördü, çox xoşhal idi peyğəmbərin bu işindən ki təkbətək bu müsəlmanları bir-birinlə qardaş elədi. Amma hələ növbət çatmayıbdı Ali aleyhisselama və Ali aleyhisselam da intizarda başa aparır ki aya görə ki peyğəmbər Əlini hansı kəsinlə, kimlə, kimsə ilə qardaş edir. Soruşdu, ya Resulallah, öz köməkçilərin ənsar-ı mühaciri bir-birinlə qardaş elədin, amma mənim əqd-i uxuvvətimi heç bir müsəlmanla, bir başqası ilə qərar vermədin və məni sən istəsən kimlə qardaş eləyəsən, ya Resulallah. Odur ki, Ali aleyhisselamın bu cevabında Peygamber buyurdu, ya Ali, ente ahi fiddunya vel ahire. Ey Ali can, sen de benim kardeşimsan. Ben seni özümden kardeş edirəm. Sen benim kardeşimsan dünya ve ahirette. Ele ki, Məscidin bənası başa çatdı və bu qardaşlıq məsələsi müsəlmanların arasında Mədinədə hakim oldu və müsəlmanlar çox xoşhal idilər Peyğəmbərin bu hərəkətindən, bu işindən ki, məhəbbət yaratdı, əlaqə yaratdı. O düşmənçəliyi bunların arasından götürdü və bunları bir-birə yaxın eləyib qardaş elədi. Ondan sonra təsmim tutdu bir neçə dənə ev Məscidin kənarında, yapışığında bəna eləyə tikə, özü üçün bəna elədi, Ali aleyhisselam üçün və bir neçə dənə evdə başqa bir əshab üçün tikildi. Məscidin ətrafında və yapışığında elə bir evləri tikildi ki, hər evdən bir qapı açılırdı məscidin içinə. Rahat öz evlərindən durub məscidə gedirdilər, gəlirdilər. Elə ki vəziyyət belə idi və hər evdən bir qapı açılmışdı. Məscidə bir vaxt Cəbrəil Əmin, demək olar Allah tərəfindən nazil olur və bu hökmü peyğəmbərə iblağ eləyir ki, ya Resulallah, Allah sənə belə bir əmr eləyib. O evləri ki, məscidinə qonşudular və hər evdən bir qapı məscidə açılır, belə olmamalıdır. Bəzi qapılar bağlanmalıdır. Neçə dənə bizim gözəl bir dualarımız var. O cümlədən duayı Kumeyl ki, Ali aleyhisselam bu duanı Kumeyl ibn Ziyadə oxuyubdu və onun dili ilə cari olub. İşim yox. Duayı Kumeyli, sizlər və əlaqəmənd olan müsəlmanlar belə gözəl duanı cümə gecələr oxuyurlar. Ondan başqa bir ayrı dua varımızdır. Duayı Nütbə çox gözəl bir duadır ki, onun da ən gözəl oxunan vaxtı cümə günləridir ki, qalibə müsəlmanlar cümə günləri sübh tərəfi sabah vaxtı bu duanı oxuyurlar. İstəyirəm bu nüqtəyə işarə eləyəm ki, duayı nütbənin içində bu qapıların bağlanmasına işarə eləyib. Buyurur, və səddəl əbvabə kulluha illa babə. Peyğəmbər Allahın hükmü ilə, Allahın istədiyi ilə bütün qapıları ki, məscidə açılırdılar, bağladı. İlla babə, yalnız Ali aleyhisselamın qapısından başqa, təkcə Ali aleyhisselamın qapısı məscidə açıq oldu. Bəli, beləncə bir şəxsin qapısı məscidə açıq olmalıdır. O Ali aleyhisselamı ki, anadan olduğu yer Allahın məscidi,
Mescidul Haram Allah'ın beyti, Kabe'yi Allah'ın Kabe'si onun anadan olduğu bir yer. Mescidin içinde Kabe'yi mukaddesede kadem dünyaya koyup dünyaya gelip ve dünyadan gittiği yerde mescid, dünyadan gelen dünyaya gelen yeri mescid, dünyadan giden yeri de mescid. Bəli, belənçi bir böyük şəxsiyyətin evi gərək məscidə açıla, qapısı məscidə açıla və Allah buyurdu bütün qapıları bağlacınan illa Ali əleyhissəlamın qapısı və Peyğəmbər belə elədi. Hər halda Hicri birinci Peyğəmbərin birinci hicrəti çox vəziyyətlə, ağır bir vəziyyətlə xülasə bu vəziyyətdə başa çatdı. Peyğəmbər hicrətin ikincisinə keçir. Hicrətin ikincisi başlanır. Hicrətin ikincisinin çoxlu bir hadisələri var. Mən inşallah xülasə var. Qısa formada sizin xidmətinizə onları bir və bir sayaram. Amma o hadisələrin içində demək olar iki dənə böyük bir hadisə vardı ki, hicrətin ikisində baş verib, onlardan birisi ibarətdir qiblənin təğyir tapmasından, dəyişməsindən, əvəz olmasından və digər ayrı bir mühüm hadisə ki, hicrətin ikisində baş verib, o da ibarətdir Bədr müharibəsindən. Amma qiblənin təbdil o dəyişməsi və onun təğyir verməsi ki, hicrətin ikisində başlandı, o onun tarixi xidmətinizə bu cür ərz edirəm. Siz müstəhzərsiz, bilirsiniz. O gündən ki Peyğəmbər Məkkəyə mükərrəmədə peyğəmbərçiliyə məbus oldu və qərar oldu Allaha ibadət eləyə, namaz qıla və müsəlmanları namaz qılmağa dəvət eləyə ki, müsəlmanlar da Peyğəmbərlə bərabər o müddətdə ki Məkkədə idilər, hansı tərəfə namaz qılırdılar? Beytul müqəddəsə sarı namaz qılırdılar. Yəni demək olar, hududi 13 il Peyğəmbər ki Məkkədə yaşayırdı, o ağır vəziyyətdə ki həmişə gecə günüz düşmənin tərəfindən təhdid olurdu, hər halda o uzun müddətdə 13 il hududunda ki Məkkədə huzuru var idi, namazını Məkkəyə sarı qıldı və hətta Məkkədən Mədinəyə sarı hicrət edəndən də sonra 17 ay Mədinədə Beytul Müqəddəsə sarı namaz qıldı. Yahudilər ki Mədinədə olan Yahudilər və yaxud Mədinənin kənarında yaşayan Yahudilər ki görürdülər müsəlmanlar Mədinədə onların qibləsinə sarı namaz qılırlar, çox təəccüb elədilər və belə hiss elədilər ki elə doğrudan haqq din, kamil din, müqəddəs din onların dinidir və səbəbi də budur ki, İslam peyğəmbəri də onların qibləsinə sarı namaz qılır. Müsəlmanlar onların qibləsinə sarı namaz qılır. Bəli, peyğəmbərin bu işi buna xatir idi ki, həddi əqəl bir növ ittihadı, ittifaqı qala müsəlmanlarla yəhudilərin arasında bu cəhətdən ki hər iki qrupbanın və hər iki dinin qibləsi bir ola. Odur ki 13 il Məkkədə
17 ay Medine'de ile Yahudiler kimin Beytul Mukaddes'e sarı namaz kılındı. Ama Yahudiler Peygamber'in bu işini özlerine delil karar verdiler ki bizim dinimiz kamil dindi, hak dindi ve hala da Müslümanların dini, İslam dini naqisdir. Ki eğer doğrudan Müslümanların dini kamil bir din olsaydı, onların özü için bir müstakil kıble olardı. Pes indi ki onların kıblesi yoktu ve kıble cihetinden bizden asılıdılar, bizim kıblemize sarı namaz kılırlar, Beytul Mukaddes'e sarı namaz kılırlar, pes bizim dinimiz hak dindi ve onların dini naqisdi, zayıfdi. Dinlerinin bizim dine ihtiyacı var. Odur ki, bu məsələ Peygamber'e narahat edirdi. Həmişə fikrə gedirdi, narahat olurdu. Və həmişə intizarda başı aparırdı. Ki Allah Teala bu məsələni Peygamber'e həll eləyə. Çünkü Peygamber'in bütün işleri Allah'ın istədiyi ilədir, Allah'ın əmri ilədir, Allah'ın hökmü ilədir. Bəli, Allah ki gördü, Peygamber müstəribdir, nigərandır və bu qəziyyəyə görə narahatdır. Hey, Yahudilər Peygamber'e narahat eləyirlər, əziyyət eləyirlər. Bu cəhətdən odur ki, Peygamber həmişə müntəzir olurdu ki, Allah tərəfindən bir vəhiy gələ, Allah tərəfindən Cəbrəil əmin nazil ola və bu məsələni həll eləyə. Ki, Peyğəmbər neynəməlidir? Ayə doğrudan elə bundan bu yana bu vəziyyətlə də Beytul Müqəddəsə namaz qılsın ki, Yahudilər Peyğəmbəri təhqir eləsinlər, əziyyət eləsinlər və İslam dininə kiçik gözlə baxsınlar, ya lazımdır bir hökmü Allah tərəfindən gələ. Odur ki, Peyğəmbər Mədinədə bir məscidin içində günorta namazını qılmağa məşğul olmuşdu. Müslümanların çoxu da arvadlı, kişili xalqlar Peyğəmbərin dalısıca, yəni Peyğəmbərə iqtida eləmişdilər, günorta namazını qılırdılar. İki rəkət günorta namazından ki qılınmışdı, Cəbrəil əmin nazil oldu Peyğəmbərə və hökm olundu, ey Peyğəmbər, sənə lazımdır bundan bu yana Məkkəyi mükərrəmi, Məscidul Həramı özüyən qiblə qərar verəsən. Favalli vəchəkə şatrəl Məscidul Həram. Ey Peyğəmbər, özüyün Beytul Müqəddəsdən çöndər Məscidul Hərama sarı. Odur ki, ondan o yana Peyğəmbər daha bütün namazları Məscidul Hərama sarı qıldı. Peyğəmbər iki rəkət Beytul Müqəddəsə namaz qıldı. İki rəkətdən sonra Allahın hökmü ilə üzünü çöndərdi Məscidul Hərama və bu münasibətə görə də o məscidə deyirlər Zu Qibləteyn. Məscidi ki, iki qibləsi var. Yəni bir namazın içində iki rəkət Beytul Müqəddəsə namaz qılınıb və iki rəkətdə Məscidul Hərama sarı. Hər halda Allah Teala öz istədiyi ilə bu məsələni belə həll elədi. Və namaz halındakı çoxları da Peyğəmbərə iqtida eləmişdilər. Peyğəmbərlə barabar üzlərini Məscidul Hərama sarı çöndərdilər. Bu bir dənə əhəmiyyətli bir iş idi ki, hicrətin ikisində vaqi olubdu. Amma ikinci çox əhəmiyyətli bir iş ki, hicrətin ikisində vaqi olub Bədr müharibəsidir. Bu müharibəni tərif etməmişdən qabaq, mən bir dənə nüktəni xidmətinizə ərz eləyim.
Eğer vakt olmasa inşallah sohbetimizin kalanı kalar, gelen celeselerde bu Bedir muharebesini geniş seviyede inşallah hizmetinize takdim ederim. Ama bizim iki tane kelime varımızdı. Bir kelime-i gazve var, bir kelime-i seriye var. Gazve hansı muharebeye deyilir ve seriye hansı muharebeye deyilir? Gazve ibarettir o muharebelerden ki, Xudi Peygamberin özü, yani şəxsi Peygamberin özü o müharibədə iştirak edib və o müharibənin sərkərdəliğini, rəhbəriyyətini öz öhdəsinə götürüb. Yəni, bütün o müharibələri ki, Peygamber o müharibələrdə huzur tapıb iştirak edib və o müharibənin rəhbəriyyətini öz öhdəsinə alıb, belənçi bir müharibələrə deyirlər qəzvə. İslam'da hududen 27 tane gazve varımızdı. Yani 27 tane muharebede ki bu 27 tane muharebe peygamberin hicretinden sonra baş verip bunların hamısında peygamber şahsen huzur tapıp ve özü o muharebeni rehberiyet edibdir. Ama sariye hansı muharebelere değilir? Sariye ibarettir. O muharebelerden ki peygamberin özü şahsen huzur tapmayıp belki peygamber o muharebenin rehberini tayin edibdir. Belənçi bir müharibələrdə deyirlər səriyyə. Amma Ali aleyhisselam bütün qəzvələrdə və qəzvələrdə və səriyyələrdə huzur tapıbdır. Amma bu Bədr müharibəsi nə cür başlanıb və kimin məsləhətinə və kimin xeyrinə tamam olub, inşallah gələn cələsədə Bədr müharibəsini ki hicrətin ikisində baş verib sizi əzizlərin xidmətinə geniş səviyyədə təqdim edərəm. Allah Teala inşallah bizi müsəlmanların arasında səfa və səmibiyyət və muhabbət və ittihad və ittifaqı ki Peyğəmbərimizin, imamlarımızın istədiqidir və Allahın istədiqidir qərar versin bu səfa və səmimiyyəti və qardaşlığı bütün Müslümanların arasında bərqərar eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.